10 yaşlı Nermin Quliyevanı öldürməkdə ittiham edilən İlkin Süleymanovun dünən saxlanılmasından sonra gündəmə gələn növbəti məsələ həmin şəxsin qohumunun hüquq mühafizə orqanları əməkdaşı olmasıdır. TV Press agentliyinin iddiasına əsasən İlkin Süleymanovun əmisi oğlu olan polis işçisi 47 gün ərzində cinayəti gizlətməkdə ona kömək edib. Bildirilir ki, hazırda polis əmi oğlu da saxlanaraq istintaqa cəlb edilib. Qafqazinfo yayılan bu məlumatla əlaqədar mərhumun atası Şərif Quliyevlə danışıb. O qeyd edib ki, İlkin Süleymanovun əmisi oğlunun polis olması faktı düzdür. Ancaq bundan başqa heç bir məlumata sahib deyil. Onun ad və ya soyadı haqda heç nə bilmir. Qafqazinfo məlumatı dəqiqləşdirmək üçün Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ehsan Zahidovla əlaqə saxlayıb. O da qeyd edib ki, İlkin Süleymanovun əmisi oğlunun polis olması xəbəri düzdür. Əmisi oğlu sıravi bir polis serjantıdır. Buna görə də heç bir əməliyyat, axtarış və istintaq hərəkətlərində iştirak etməyib. Onun bu işlərlə heç bir aidiyyatı yoxdur. Hazırda aparılan istintaq zamanı da saxlanılmayıb. Nərmin Quliyevanın ailəsindən də həmin polis serjantının istintaqa cəlb edilməsi ilə bağlı şikayət verilməyib. İstintaq prosesi davam edir. Qeyd edək ki, sözü gedən polisin Nərminin axtarış müddətində İlkin Süleymanovun evinə baxış keçirilməsinə mane olduğu da əsassız iddialar sırasında idi. Xatırladaq ki, məlum qətl hadisəsində şübhəli bilinən Dondarquşçu kənd sakini işləməyən 1973-cü il təvəllüdlü Süleymanov İlkin İbrahim oğlu ötən gün tutularaq istintaqa cəlb edilib. Rəsmi məlumata görə İlkin Süleymanov şübhəli şəxs qismində müdafiəçinin iştirakı ilə dindirilərkən törətdiyi əməli tam etiraf edib.